Ermənistan tərəfindən işğal edilmiş Dağlıq Qarabağ və ətraf ərazilərinin işğaldan azad edilməsi üçün sülh danışıqları aparılır. Bir sıra siyasətçilər hesab edir ki, işğal edilmiş ərazilərin sülh yolu ilə geri qaytarılması mümkün deyil. Sabiq Müdafiə Naziri Rəhim Qaziyev Kanal 13 açıqlamasında bildirdi ki, işğal edilmiş ərazilər yalnız Azərbaycanda mövcud hakimiyyətin dəyişməsindən sonra işğaldan azad edilə bilər. Rəhim bəy, Dağlıq Qarabağ probleminin uzun müddətdə həll olmamasına səbəb nədir? Səbəb odur ki, əgər mən ailə başçısı olaraq o problemin həll olunmasını istəmirəmsə və məni ailə başçısı olaraq başımı pişirib 5-3 manat cibimə qoyub, nə isə məni başqa şeydə maraqlandırıb torpağımdan əl çəkməyə mənə aydın bir şey izah eləyiblər ki, sən torpaqdan əl çəksən yaxşıdır, ailə üzvlərinə nə biləcək? Hələ ki, bütün səlahiyyət ailə başçısında olandır. Bu, indiki rejimin apardığı iyrənç bir siyasətdir. Biz təsəvvürləyin, illər öncə bizim prezidentimiz artıq 16 ildir bu ölkənin başındadır. Yəni, ölkədə olan mənfi ya müsbət proseslərin heç birində deyənməz ki, mən burada əlim yoxdur, xəbərim yoxdur, mən bunu eləyə bilməmişəm. Çünki vaxtdaşı İlham Əliyev özü də hindi də deyir ki, o dövrdə 91-92-ci ildə təzə yaranmış, 11 ay hakimiyyətdə olan AXCP hakimiyyətini yıxır sürüyür. Amma o heç olmasa ədalət namına demək ki, o dövrdə SSR-i dağılmışdı. Köhnə qanunlar məhv olmuşdu, təzə qanunlar hələ yaranmamışdı. SSR-i dağılanda da Azərbaycan müstəqil dövlət deyildi. SSR-i kimi nəhəncin bir dənə hissəsi idi. 15 hissəsindən biri idi. Bunları eləmədən elə bizi indi də söhürlər, Allah iştahlarını möhkəm eləsin. Amma indi mən də İlham Əliyevə sual verəm ki, sonra 5-6 il bundan qabaq deyirdin ki, lazım gəlsə ki, Qarabağ nədir ki, Yerivan dalaraq, onun da sözlərindən biri Səhavuş Noruzov deyirdi, biz yarım saat elə Yerivan dalaraq. İndi həmin bunlar o ritorka yığışdırılıb. Yoxdur, da lazım gəlmir. Gəlməyəcək də belə getsə, nə qədər ki, bu rejim bu hakimiyyətin başındadır, Qarabağ məsələsinin həlli yoxdur.